Öyle şey olabilmez. Bizim zabitlerimiz de, askerlerimiz de çok cesurdular. Böyle şey hiç vakit gelmezdir. İstənilən adam da istənilən yola çəkmək olar. Olur da. Hamı insandır. Mən əvvəl heç inanmıram ki, belə bir söhbət düz olsun. Ola bir tanesi şahi ola bilər. Mən bunun doğruluğuna qəti inanmıram. Düz ayıq məlumatım yoxdur, amma inanmıram. Çünki Azərbaycan Respublikasında hərbi çox güclüdür. Vətənpərvərlik çox gözəl təbliğ olunur. Bizim Müdafiə Nazirliyinin onlara nəsə demək lazımdır ki, nəzarət olsun. Nəzarət olmuyorsa, işləyibsə deməli nəzarət yox. Yox, inanmıram sizin sözü. O qədər xalqa hər şey həqiqət olaraq çatdırmırlar. İnanmıram əslində.